tərəfdir ki, bir ay, ay yarım bazar işləmir. Düzdür, dövlətin dəstəyi olub bura. Yəni, sahibkarlara, fiziki kəndlərə maddi yardım çəkmiş. Bir işçi ixtisara salınmıyor. Bir zeydi göstərişində ki, sahibkarlar işçilərə ixtisara salmasınlar. Pandemiya dövründə heç olsa dolansınlar. Ona da əməl olunur. İdarələrə müəyyən güzəşlər olunur ki, işçiləri ixtisara salmasınlar. Sahibkarlar da işçiləri ixtisara salmayın. Aylıq əmək haqqı verirlər. İndi 3-4 gündür hüquq mühafizə orqanları buranı bağlayıblar ki, istintaq aparır. Biz qalmışıq işsiz. Müəyyən öhdəliklər var, kreditlər var. Firmalarla müqavilələr bağlanıb, mal götürür ki, işləməyə. Bu da tələb, başqa bir tələb. Ki, bazar açılsın. Yanğınla, yanğınla aid olmayan dükanlar, təzə təmir olunur, dükanlar açılmışsın. Pazardan dolanıram. Dolanışıq yerim bu pazardır. Burada da o günləri taksi şoförüyəm. Başıma belə bir hadisə gəldi. Buradan bir fırıldaqçı məni maşınla apardı ünvana. Ünvanda da dükkanın pulundan 300 manat pulu götürdü, qaçdı. Və onu 102 xidmətinə, polis idarəsinə məlumat vermişəm. Telefon nömrəsini də vermişəm. O telefon nömrəsi ola-ola polislər adam şəxsi tapılmırlar. Deyirlər ki, gözlə tapacaq. Amma telefon nömrəsində də zəng çatır. Sizin onun nömrəsini də verin. Belə deyim nömrəsində kimdir? Bu tap. Bunu bir dənə tapın nömrəni. 32 yox. Sizin tələbiniz odur da, yəni. Tələbim odamdır ki, bu bazarda dolanışın, bu bazardır da. Bazarı niyə bağlıyla görürsün? Hə, sizin dolanışınızı artıq təsir eləməyə başlayın. Bəli, bəli. Mən burada dolanışım var. Deyə, hamısı bu əhali, hamı burada dolanır. Deyə, bunların hamısı burada dolanır. Hamı dolanışıq yeri buradır. Yanğınla bağlı nə bilirsiniz? Bəli, o haqqında heç nə bilmirəm, deyə də bilmərəm. Nömrəni niyə vermir? Amma nə deyir bu? Belə. Çünki mənə vursun. Mənsuz da meymun o kişidir. Şikayət bizi deyərdiniz. Şikayətimiz də canımıza sağlıq. Malımız yandı magazinimiz, damakçı var. Ben kazay mertim dedi ki, rahat olmayın size sosyal yardım vereceğiz. Hakkımız talep. Magazinler kişi remont eylemiş özcümüzün kulundan. Kim evini sattı, kim maşını sattı, gel bu müstezden deyir ki olmaz. İşlem. Derdi nerede? Hakkımız talep eylemiyor. Kimese deyebilir. Keçən yanğında da eyni bu vəziyyət idi. Hə, keçən yanğında mənim magazin yandı. İndi həmin magazin remont eləmişəm, deyir işləm. Malınızı yığıb gedə bilərsiniz, Nərman. Dedim lan, hara gedin? Bilmirik, deyir malını yığıb gedin. Hara gedin, bilmirik. Buranı bağlamaq fikirləri var, bazar. Vallahi onu da bilmirik. Onu da kisə konkret demir ki, ya bağlayacam, ya
Bak gayrı ki mesela arendiye veririm, onu da bilirim. Şimdi biz buradaki mağazalar işleyelim hal-hazırda bakalım. Heç asıl işlemiyor. Burada işlemiyor. Kardeş, ikinci defa yanan mağazın o değil. Lentini çeksin, bu mağazınlar tezeyi remont eləmiyor, cəmat işləsin. Herkes evine çöre yapar. Bu yanan ise işlemir, yoksa bunun... Bu Okşi pazarı dayandırır işte. Evet, Okşi pazarı dayandırır. Tenet gitti. Tenet gitti. Tenet gitti. Deyirler, yangının günahı kimdədir? Hele o haqda heç bir kəlmə söz demeyim. Məsəl üçün, yangın yanan vaxtı saat 11'de olur. Saat 8'de de elektrik kəsirlər, avtomatdan vururlar. Nə camata bir məlumat veriblər yangın nədən olur, nə heç nə, heç kimin xəbəri yox. Heç kimə də heç nə deyil. Belə bir söz söhbət gəlir ki, bu bazarı kimlərsə alıb burada düşürük, böyük bir mağaza dişmək istəyir. Gözəl olurlar. Alsa da, almasa da, gəlib camata, bu xalqa deməlidirlər ki, bu bazar vermiş ki, kiməsə çıxın gedir. Bunu da demirlər. Heç nə bilmir. Heç kimə də bir köpük yardım eləmir. Yəni söz verib eləmir. Sizin tələbləriniz nədir hal-hazırda? Bizdən deyildi ki, bazarı heç kim istəmir, bazarı heç kim satmır. 10.000-15.000 xərc qoyub mağazını yığmışam. Evin qızıllarına kim satmışam. İndi deyir işləmə, bağla çıxı. Sara getməli, kimə dərdiniz deməli? Bazarı alırlar, satırlar. Bizə çatmıyor, elə bir söhbət yox. Sanki elə bir söhbət yox. Yalan şayələr var, bay bazarı alalım. Bize deyirlər, bilmir, istintak bir ay tamam edecek, iki ay tamam edecek, üç ay tamam edecek. Siz bir gözlüyün. Malınızı yeni çıkınca. Bilmirik, bize bu ülkede bizim istintaka yok. Pazarı bağlayanda bir iki günden sonra işleyecek. Pazar rehberliğine görüşebilmişsiniz mi? Bəli, görüşmüşüm. Ne diyor? Pazarda rehberliği. Sahibkarların arasında, yani bazar rəhbərliyinə. Sonradan 90% demək olar ki, bazar rəhbərliyinə razılaşdı. Müəyyən indi o şeylərini qoymur. Yəni bazar rəhbərliyi bazarı tikdi, elədi tez bir zamanda, gələ haqla danışaq. Və bu cəmaatı da köməkli elədi olan remontunda. Bundan əvvəlki yanğın. Görürsünüz da, heç bir burada yanğın hissi oldu. Bəs digər sahibkarlar deyir ki, axı biz heç bir köməklik görməmişik. Bir dəqiqə, sakin ol. Burada sadəcə olaraq... Siz də sahibkarsınız, hə? Bəli. Sadəcə olaraq o, burada söhbət pul şəklindən getmir ki, məsəl üçün nağdı olaraq kiməsə pul verir. Burada yəni müqavilələr bağlanıb ki, yəni bunlara haqları ilə, məsəl üçün bir il, iki il, aydındır. Yəni bunlarla bu ödəniləşdiriləcək və cəmaat da ki buna hətta bu mətbuatda da getdi. 17 milyonluq zərərin 14 milyonu da ödənilib. Yəni belə deyək də 14 milyonu yəni ödənilib. Bazar tərəfindən də bazar icara edilir. Bunun kimi verir ki icarə. Bizim indi məqsədimiz odur ki kim hələ onu ödəyib, ödəməyəcək. Bizim məqsədimiz odur ki dekabrın 10-dan indiyə qədər biz bu günü gözləyirik. Bu günü gözləyirik ki gələk işimizə işləyək. Hər kəs mağazını düzəldir, remont edir, cəmatı deyirir, mal vurub, nə bilim evini satan var, banka girən var təzdən, aydındır. Bazar rəhbərlərindən gəldi ki, sadəcə olaraq dedi ki, səbirli olun, burada istintak edir. Çünki başqa bir söz də deyə bilməzdir, istintakdır, deyir, istintak gedir. Ancaq bu sahibkar isə bu istintakı başa düşürük, geçsin. Bu bazarın hamısı yanmıyor, baxır. Bazarın 4-5 dəmdir, yəni bağlayaq oranı, özümüz bağlayaq. Nə bilim, könüllər özümüzdə könüllər nə bilim, təşkil edək. Nə bilim, canlı qüvvəyinə səhv çəkək, nə bilim, hasar çəkək. Nə istəyirlər eləyək, ancaq necə bu cəmaat bu bayram ərəfəsində evində çölə yapar. Keçən yanında da belə olmuşdu. Keçən yanında yox. Keçən yanında belə olmuşdu. Mağazinlər yanmayan keçən yanında sadəcə olaraq, deməli, işə baxırdı Fövqəldə Hallar Naziri İstintaq İdarəsi baxırdı. Və bu, demək olar ki, ikinci yanğın olanda isə artıq həmin iş ilə birləşdi, verirlər ağır cinayətlərə. Və onlar da gəldi, yəni, görürsünüz.
da bazarın hər bir tərəfi salamatdır, baxıb çəkin. Yəni bir orada 3-4 dükandır. Yəni o da ki bu bizim fəaliyyətimizə bir mane olur. Yəni biz bunu istəyirik ki, heç bir şey biz demirik ki, istintak getməsin. Biz nə olaraq istəyirik ki, bu istintak getməlidir, özü düzgün getməlidir. Bu da cəzası almalıdır. Bilinməlidir. Bu qədər zamanı malı gedir burada. Sizin adınız söyləyirsiniz? Nərman. Bayram. Müsahib Rasim. Gördüyünüz kimi hal-hazırda Eurohome deyilən bazarda yanan sahibkarlarla əlavə artı mağaza sağlam olan sahibkarlar da bura toplaşıb ki, hal-hazırda ümumi olaraq bazarın istifadəsinə icazə verilmir və bunlar ona etiraz edirlər. Daha bir sahibkar danışır. Gördüğünüz gibi əraziyə polis qüvvələri gəldi artıq. Heydər Əliyevdən sonra, Ulu Öndərdən sonra onun oğlu bizə yəni yardım çıxdı.
Necədir? Kömək çıxdı. Köməkli elələr. Biz yanğının səbəbini bilmirik. Bizə heç bir məlumat verilmir. Siz həmin günü burdaydınız. Biz həmin günü burda səhər tezdən burdaydıq. Heç kim ki gəldi fövqəladə heç kim söndürmədi buranı. Keçən dəfələrin bu boyda neçə hektar yer yandı. Heç bir səs çıxmadı. Sonradan gəldi 3000 kvadrat yer yandı və onun da çox malları çıxdı. Çox malları millət köməklədi çıxdı. Ona baxmayaraq gəlib bu boydana yanğın ola-ola gəldilər o bir yeri, ona görə bizi bağladılar. Nəyə görə, nə səbəbə, nə cinayət eləmişik? Burada 4000-ə yaxın işçi fəaliyyət görsədi. Bir obyektdə 3-4 taksi şoförindən tutmuş bəyləsinə qədər. Biz gedək harda dolanaq? Biz bundan sonra gedək harda iş quraq? Hər şeyimiz yanıb. Biz ümid eləyirdik ki, ki buranı götürəcək arendaya. 1 il, 6 ay buranın arendasından kəsiləcək. Heç olmasa az müddət, az summada olsa biz onu geri qaytara biləcək. Amma belə şey olmadı. İndi gəliblər ki, hamısı. Baxın, polisləri niyə töküblər bura? Biz nə cinayət işi görmüşük? Nə pis iş görmüşük ki, bu boyda polisləri tökürlər. Millət kimə kim yaxınlaşır sözün deməyə? Kişilər də qorxurlar söz deməyə. Niyə? Nə səbəbə? Baxın, hamı çəkilib durub bir kənarda. Biz hansı dövlətdə yaşayırıq? Biz hüquqlarımızı, yanan malımızı biz tələb eləyə bilmirik. Biz prezidentimizi seçmişik ki, bizə yaxşı günümüzdə yox, pis günümüzdə dayaq dursun. Biz prezidentimizdən çox-çox xahiş edirik. Bizə yaxşı gündə heç kim lazım deyil. Pis günümüzdə bu boyda səfil cəmaata kömək olsunlar. Heç kim sözün deyə bilmir. Niyə? Çünki hamısı gəlir, ona deyir qandalı vurub aparacam qoluma, buna deyir qandalı vurub aparacam. Niyə? Neynəmişik? Soruşun da, soruşun, görün bu boyda bazarda kim nə eləyibdi, kim nə hərəkət eləyib, hansı pis hərəkət eləyibdi. Yanan mallarımızı tələb eləyirik, ya pulumuzu versinlər, ya da bazarımız açılsın. Biz nə edib? Nərgiz Əlisadə. Niyə? Heç kimi qoymalar sözüm. Dur, ona qoşulmuşsan sən ki. Xeyrimizdən başqa heç bir şey demir, ancaq xeyir vermişik. Nə qədər işçisi dolanıb burada, nə qədər şoförü dolanıb burada, nə qədər fəhləsi dolanıb, nə qədər xadiməsi dolanıb. 8-in səsinə burada vergi verməyən dükan olur, barmağı bir dənə qatlanasın. Belə olmaz axı. Sahibkarın siyasət aparılır ki, sahibkarın dalındadır. Köməyindədir. Biz də arxayın olmuşuq, dövlətimizə iş görmüşük. Bu hadisədən sonra hansı sahibkar işin böyüdür? Hansı sahibkar işçisini artırar? Olmaz axı belənsin. Dekabrın 10-da bir ziyan dəyildi, qardaş. Təzədən remont olundu, bizə ümidlər verildi ki, bazar fəaliyyət göstərəcək, əvvəlkindən də artıq. Orada xərcə girdi hamı, getdi dükkanlarını remont elədi, qardaş. Düzdür, remont elədi, bəli, hamı getdi öz dükkanlarını remont elədi, qardaş. Remont eləyəndən sonra təzədən ikinci bir odarda buradan gəldi ki, bazar bağlanır, işləm verir, fəaliyyət göstərmir, mallarımızı yığın qırağa, belə sahibkarlığa dəstək olmaz, qardaş. Bu etibarsızlıq yaradır millətdə. Prezidentin siyasətinə qarşı çıxmaqdır bu. Hansı sahibkarın dalında durur bu? Adım Qədimov Zeyhun. Səssiz salaşaq. Altı ayda da 5-5 bir şeydir. Yox, polisi. Oy.
Mesafe verin, mesafe verin. Koronadı moronada, benzininde da. Bu da neç aydı benzirmişsiniz bizi? 86 yaşında komşum gelip ölümdü. Gelip düreni bilen ki bu koronada. Koronada bu bak tutadım ölümde. Korona, korona, korona. Benzininde de o. Ne oyuna götürübler? Nerede, ne cemaldı? Başımı çıkmıyor. Yok yok, o da burada işte. Bu ikisi de bir yerde etkiler. Sen olabilir ama bunlar bir yerde işte. Yok. Korona.
Hörmətli izləyicilər, kanal 13-cü səhifəsindən bu videonu paylaşın. Artıq gördüyünüz kimi Evrohom bazarında sahibkarlar bazarın bağlanmağına görə etiraz edirlər. Cəmaatı biz günə qoyublar. Hə. Belə şey olar mı? Hərəsin nə qədər ailəsi var? Bəla açdılar axır. İlin günün bu vaxtında koronavirus bir tərəfdən bunlar bir tərəfdən olmaqla. İndi mal gətirmişdim qaldı belə. Mənim də xəbərim yoxdur. Belə bir haqqı. Nə bilim, Allah özü görmək Hörmətli izləyicilər, hal-hazırda yayımızı Hörmətli izləyicilər, hal-hazırda yayımızı dayandırırıq. Yeni bir hadisə baş versə, yenidən canlı yayımdan sizdən bir yerdə olacaq. Videonu paylaşın ki, daha çox adamın bu məsələdən xəbər olsun.